Mövcud olduğu 30 il ərzində ATƏT-in Minsk qrupu tamamilə yararsız, fəaliyyətsiz bir qurum olduğunu təsdiqləyib. Ermənistan-Azərbaycan münaqişəsinin həllində vasitəçilik məqsədi ilə yaradılan bu qrup əslində səylərini münaqişənin həllinə deyil, dondurulmasına yönəltmişdi. Yəni Azərbaycan torpaqlarının işğalını daimiləşdirməyə çalışırdı. Həm sədrlər vəzifələrini yalnız mütəmadi nəticəsiz səfərləri ilə yerinə yetirmiş hesab edir, problemin ədalətli həll istiqamətində heç bir addım atmır. Onların fəaliyyəti, daha doğrusu fəaliyyətsizliyi yalnız Ermənistana sərf edirdi. Və bugün də İrəvan məhz onların əvvəlki tərəfkeşliyini geri qaytarmaq üçün dərindən qabıqdan çıxır. ATƏT-in Minsk qrupu mənasız bir təsisat olduğunu 30 ildə dəfələrlə sübut edib. Problem mövcud olduğu bir vaxtda əlindən heç nə gəlməyən bu quruma problem həll olunduqdan sonra nə ehtiyacı var ki? Tarixi ədalət artıq bərpa olunub. Azərbaycan öz ərazisindəki erməni separatizminin kökünü kəsib. İşğal olunmuş torpaqlarını geri qaytarıb və beynəlxalq birlik tərəfindən tanınan ərazi bütövlüyünü bərqərar edib. Bütün bunlara Minsk qrupunun iştirakı olmadan nail olunub. Digər tərəfdən Minsk qrupu mövcud olsa belə onun həm sədrlərinin indi bir araya gəlməsi mümkün deyil. Çünki bu dövlətlər indi bəlkə də dünyanın bir sayılı problemi olan bir müharibənin müxtəlif cəbhələrində yer alıblar. Buna görə də Minsk qrupunun ömrünün sona çatdığını artıq Vaşinqtonda da başa düşürlər. Amerika Birləşmiş Ştatları hökuməti Azərbaycan və Ermənistan arasında sülhün əldə olunması üçün onlarla istənilən formatda işləməyə hazır olduğunu bildirib və dolayısıyla Minsk qrupuna artıq ehtiyac olmadığını təsdiqləyib. Xatırladaq ki, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov hələ 2 il əvvəl Azərbaycana səfəri zamanı ATƏT-in Minsk qrupunun Amerika Birləşmiş Ştatları və Fransanın təşəbbüsü ilə fəaliyyətinə son qoyduğunu bildirmişdi. Nazir qeyd etmişdi ki, Qərb bütün qalan məsələlərin həllini Rusiya, Azərbaycan və Ermənistan liderlərinin bəyanatlarına əsaslanmalı olduğunu etiraf edir. Bu etiraf isə dolayısıyla Qərbin problemin həllindən kənara çəkilməsi deməkdir. Beləliklə, Ermənistan anlamalıdır ki, Minsk qrupu ilə bağlı xəyallara dalmaq əvəzinə tarixi ədalətlə barışıb, sülh imzalamaq onun üçün yeganə düzgün yoldur.